İlqarla bir gün verilişinin kadr arxasında yaşananlar. İlqar, biz burada salat hazırlığı yiyə bilərik. Sağ qala deyəcək. Muradın Raufla 40 dərəcəli sevdiyim şəxs var. Açıq söhbəti. Son ucu bu nərdivanın yenə o dünyaya çıxır. Qanunla biz verilişinin çəkilişində baş verənlər. Zülfiyə Bayramovanın İlqar qaydanı bir dəfə pozub, o da mənimlə evlənəndə. Etirafları. Mən səni çox sevirəm. Musiqili teatrın kulisindən kadrlar. 19 noyabr saat 11:30-da ATV Kulis'te.